PKK-çılar Şuşada, Azərbaycan hərbi formasında şov. Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dağaları bu tərz videolara dislike atır. Ermənistan, İraq və Suriyadan gətirdiyi PKK-çıları işğal altındakı Şuşa şəhərinə yerləşdirib. Axar az xəbər verir ki, bu barədə Türkiyə mediası məlumat yayıb. Bildirilib ki, Ermənistan PKK-çıları Azərbaycan hərbi formasını geyindirir. Burada iki məqsəd var. Ermənistan həm bu yolla Azərbaycan əskərini aldatmağa çalışır, həm də ölən terrorçuları Azərbaycan tərəfindən döyüşən PKK-çı kimi göstərməyə cəhd edir. Həmçinin o da qeyd edilib ki, Azərbaycan ordusuna təslim olan erməni əskərləri PKK-çıların onlarla birlikdə döyüşdüyünü etiraf edib.